Regionda iqtisadi, siyasi və hərbi qüdrəti artan Azərbaycan görünür bəzi ölkələr üçün heç də arzu olunan deyil. Bəziləri öz təbirlərincə əzələ nümayişi olaraq sərhəddə geniş miqyaslı hərbi təlimlərə başlayıb. Azərbaycan hakimiyyəti isə buna cavab olaraq işğaldan azad edilən ərazilərdə beynəlxalq əhəmiyyətli layihələrə imza atır və bütün qonşu dövlətləri regional əməkdaşlığa dəvət edir. Ölkədə həftələrdir davam edən kütləvi etiraz aksiyaları, digər tərəfdən Qərbin yeni sanksiyaları. Belə bir vaxtda İranın Azərbaycanla sərhəddə Araz çayı boyunca iri miqyaslı hərbi təlimlər keçirməsinin nəyə hesablandığı daha aydın görünür. Daxildə və xaricdə böyük təzyiqlə üzləşən Tehran hakimiyyəti diqqəti başqa məcraya yönəltmək istəyir. Başqa bir məqam isə təlimlərin Zəngəzur dəhlizinin açılmasına qarşı rəsmi Tehranın diplomatik etirazlarının artdığı bir vaxtda təsadüf etməsidir. Zəngəzur koridorunun açılmasını istəməyən bir Tahran yönetim var. Çünkü Nahçıvan'la birleşip bir Türk dünyası koridoru oluşacak. Bu da Türkiye ve Azerbaycan'ın çok ve çok güçlenmesi demek. Kendisine orta vadede stratejik olarak bir adım geri kalacağını düşünüyor. Bundan dolayı askeri gücünü gösterip gerektiğinde bölgede askeri etki oluşturulacağı mesajını veriyor. Tehran Zəngəzur dəhlizinin reallaşmasının bölgənin inkişafına səbəb olacağını qəbul etmək istəmir. İran Zəngəzur dəhlizinə qarşı olduğunu elan etmək həmçinin Ermənistana açıq dəstəyini göstərmək üçün Qafanda konsulluq da açdı. Bakı və Ankaranın isə müəyyən edilmiş bir yol xəritəsi var. Türkiyə ilə Azərbaycan Şuşa bəyannaməsi ilə müttəfiqlik səviyyəsini ən üst nöqtəyə çıxartmışdır. Azerbaycan'a karşı yapılan herhangi bir davranış biçimi Türkiye'ye karşı yapılan bir davranış biçimi de Azerbaycan'a karşı yapılmıştır. İran hesabını kitabını demin de söylediğim gibi iyi yapmalıdır. Biz barış ve istikrar isterken yanlış hesap yaparsa bu hesap başka yerlerden döner. Biz İran'la İran'ın toprak bütünlüğüyle ilgili herhangi bir çıkarı olan, hedefi olan, gözü olan ülkeler değiliz Türkiye ve Azerbaycan olarak. Ama hiç kimsenin de bizim toprak bütünlüğümüzle ilgili ve bizlere parmak sallamasına da müsaade etmeyiz. Təlimlər Azərbaycanı qorxutmur və əslində başqalarının vahimələnməsindən xəbər verir. Bugün Azərbaycan işğaldan azad edilən ərazilərində beynəlxalq əhəmiyyətli layihələrə imza atır və bütün qonşu dövlətləri də regional əməkdaşlığa dəvət edir.